Səmədov Hidayət Xudaverdoğlu 1950-ci ildə Paşalı rayonunun Comur kəndində anadan olmuşam. Atam Səmədov Xudaverdi, anam Səmədova Günəş. Atam Comur kənd kolxozunda işləyən kolxoz sədrlərinin biri olubdur. Deməli, atam işlədiyi vaxt söhbət edirdi ki, xaricdən gələn erməniləri rayonda yerləndirdilər. Həmin erməniləri təhkim edirdilər bizim kolxoz safozlara. Kolxoz safozlar o ermənilərin təminatını edirdi. Yeməyin, içməyin, paltarın hamısı dövlət tərəfindən ödənilir ki, ermənilər geri qayıtmasınlar, qalıb oradan məskunlaşsınlar. Gəlin kəndinizi girəcəkdən başlayaq da, öz kəndinizi bizə təsvir eləyin. Yəni, safxoza keçməyək hələ. Ailədə neçə uşaq olmuşsunuz? Ailədə 7 qardaş olmuşuq. Onlardan 5'i ali təhsil alıb, ziyalıdır. 2 dünyasını dəyişibdir. Hal-hazırda 4'ümüz yaşayırıq. Tamam, onu, yəni, qardaşlarınız nə işlə məşğul olub? Qardaşlarımın, böyük qardaşım Comur kəndində son vaxtlar kolxozun sədri olubdur. Onun da övladları ziyalıdırlar. Biri yanımızda Sakit müəllimdir. Neft Universitetində dosent işləyir hal-hazırda. Digər qardaşlarım mühəndis işləyiblər. Mən özüm inşaat işində işləmişəm, iş icraçısı olmuşam. Kəndiniz ancaq Azərbaycanlılardan ibarət idi? Yalnız kəndimiz Azərbaycanlılardan ibarət idi. 3 Azərbaycan kəndi idi, bir safxoz təşkil edirdi. Safxozun mərkəzi bizim kəndidir, həm də 3 kəndin orta məktəbi də bizim kənddə yerləşirdi. O 2 kənddə 8-lik məktəbini onlar qutardan sonra gəlib bizim kənddə orta məktəbi oxuyurdular. Kəndimiz həm dağlı idi, həm aranlı. Aran tərəfi dağlıq hissə idi. Dağ hissəmiz isə meşəli idi, yaşıllıqdır. Kənddə əhalimiz hamısı vəhdət təşkil edir, çox mehriban yaşayırdı bir-birimizlə. Bir-birimizin xeyrinə, şərinə kütləvi şəkildə iştirak edirdik. Məsələn, birinin ailəsində xeyir işi olanda dəvətnamə biz yazmırdıq. Hamımız könüllü bilirdik ki, Şükür müəllimin ailəsində xeyir iş var, yığışıb gedib orada iştirak edirdik. Kimlər ki, üzürlü səbəbdən iştirak eləmirdi, növbədə olurdu, ya rayon mərkəzində olurdu. Axşam qayıdandan sonra onlar da gəlib o məclisdə iştirak edirdi. Əhalisi çox olan kənd olub. Əhalimiz 300 təsərrüfat ailəmiz var, 300 təsərrüfatıdır, böyük təsərrüfatıdır. Məsələn, bir ailədə yas düşəndə, bayram günlərində, yaxud da axır çərşənbədə biz o ailəyə nəzarət edirdik ki, onlar bayram keçirirlərsə, qapılarında ocaq yandırırdılarsa, biz onda bayramımızı başlayırdıq, keçirdirdik, ocağımızı yandırırdıq ki, bu ailə bizdən narazı olmasında biz ondan qabaq hərəkət eləmirdik. Beləncə mehribançılıq vardı. Bir-birimizin xeyrinə, şərinə kütləvi şəkildə iştirak edirdik. Atanız və qardaşınız safxozda işləyirdi. Bəli. Bu barədə nə danışırsınız? Atam deməli kolxozun sədri olub əvvəlcə, sonra isə erməni dilini, rus dilini həm də yaxşı savadlı olduğuna görə rayon kənd təsərrüfatı idarəsinin baş mühasibi işləyibdi rayonda. Ancaq ermənilərin münasibəti yaxşı olmayıbdı da bizə qarşı, atama qarşı, qardaşıma qarşı heç yaxşı olmayıb. Azərbaycanlılara qarşı onlar yaxşı olmurlar. Onlar Azərbaycan ziyalıların həmişə sıxışdırıblar. Sıxışdırıblar ki, ziyalılar köksünlər, qalsın qara insanlar ki, onlara xidmət eləsinlər, fəhlə işləsinlər, çoban işləsinlər, sağızı işləsinlər. Bu bizim o ziyalılara da iş vermədiyinə görə ziyalılar məcbur oldu, köçürdülər oradan. Safxozda nə kimi təsirlər olurdu? Ermənilərin safxozda elə bir təsir, bizdə maldarlıqla məşğul olurdu. Təsirləri oldu ki, ümumi rəhbərlik ermənilər olurdu, katib idi, hamısıdır. Yalnız fəhlələrdir, çobanlardır, biz xidmət edirdik onlara. Və safxozda olan məhsullar kimlərə çatırdı? Safxozun məhsulları dövlətə təhvil verdi, dövlət isə əmək haqqı ödəyirdi insanlara. Məsələn, yundur, süddür, pendir olurdu, hamısı ət tədarük edirdi dövlətə, bizim əmək haqqımızı ödəyirdilər onlar. Yaşadığınız ərazidə, məsəl üçün, Azərbaycan toponimləri, biz bilirik ki, oralar Azərbaycan torpaqlarıdır və toponimlər də
əvvəldən Azərbaycanlılara məxsus Bəli, bizim toponimlərdir. toponimləri hamısını dəyişmişlər. Biz Dərələz mahalında yaşayırdıq. Şərur Dərələz mahal olub. Dərələz Şərurdan ayrılanda bizim Dərələzdə bir dənə erməni olmayıb. 100% Azərbaycanlılar yaşayıb. Deməli, sonradan onlar erməniləri xaricdən, Türkiyədən, İrandan deportasiya gətiriblər, bizi deportasiya ediblər. Bizim o bağlı, bağatlı, sulu kəndlərimizdə erməniləri yerləndiriblər. Və toponimlərimizi dəyişiblər. Dərələyəz əvvəlcə 2 rayon olubdu. Keşikənd rayonu, Paşalı rayonu. Sonra ermənilər onun adını dəyişiblər. Mikoyan keçmiş SR Ali Sovetin sədri işləmiş Mikoyanın adı ilə Mikoyan rayonu adlandırırlar. Sonra isə onu da ləğv ediblər, bir rayon eləmişlər, Keşikənd rayonu, Yegnasov rayonu. Bizim Paşalı rayonu isə Əzbəyov rayonu eləmişlər. Bizim toponimlərin hamısını dəyişmişlər. Sonra bizim boşalan kəndlərimizi, hansı ki ermənilər gətirib yerləndirmişlər, kəndlərin də adlarını dəyişmişlər. Bizdə Cul kəndi vardı, böyük kənd idi. Meşənin içində səfalı yer idi. Onun adını dəyişib qoymuşlar, məsələn, Ardavan kəndi. Eyni ilə başqa kəndlərində toponimlərimizi dəyişirlər hamısı. Ermənilər təxminən hansı illərdən daha belə kütləvi şəkildə köçürülmüşdür? Ən çox 48-51-ci illərdə xaricdən erməniləri gətirib bizi deportasiya ediblər, onları yerləndiriblər. Və sizləri hara deportasiya ediblər? Bizləri, məsələn, biz dağ rayonunda yaşayan insanlar idik. Sərin bulaqlarımız, təmiz hava uzan insanları deportasiya edib gətirib Aran zonasına töküblər. Məsələn, İmişliyə, Ucara, Kürdəmirə, Yevlağa, bütün Azərbaycanın bütün o Aran rayonlarına. Bunlar da gəlib Kürün suyu, isti havada çoxu dizenteriya, malariya tutub insanların çoxu qırılıb o vaxt. Yaşlılar, uşaqlar qırılıb, cavanlar dözüb qalıblar. Pis zonalara töküblər. Bizim millət o vaxt istəyib ki, Qarabağda yerləşsinlər, qoymayıblar o vaxt Qarabağda. Çünki Qarabağın havası da, suyu da bizə uyğun olduğuna görə biz oranı istəmişik, ancaq qoymayıblar. Aran zonalara, Kür Araz ovalığına gətirib töküblər millətimizi. Bir də məsələn ermənilərin bir Azərbaycan qəbristanlıqlarına Deməli, rayonumuzda Herher kəndi vardı. Vaxtilə orada Azərbaycanlılar yaşamışdı. 48-ci ildə onları deportasiya eləmişlər Azərbaycanın Aran rayonlarına. Kənddə ermənilər məskunlaşmışdı. Bir gün mən eşitdim ki, həmin kənddə uşaq bağçası tikirlər. Sonra öyrəndim ki, uşaq bağçasının kəndin mərkəzində yerləşən qəbristanlığa salıblar. O traktor, ekskavator qoydular. O qəbirləri orada qazdılar, fundamenti tökdülər. Qəbristanlığın üstündə uşaq bağçası tikdilər. Ermənilərin uşaqlarına uşaq bağçası tikdilər. Naxçıvandan biz maşın gətirdik. Cəmaatımızın çoxu dağla, qarla aşdılar Naxçıvana. Bəzi kişilər qaldı ki, evlərini 5-ci adım yıxsınlar da qadınları ilə. Mən təzə ev tikmişdim, heç bir il yaşamadım. 5 yığanda ayaqlarım palçığına getdim ki, 5-dən götürəm. Yoldaşım dedi, palçıqla hara girsən evə? Evi palçıq eləyəcəksən. Dedim, onsuz da bura ermənilərə qalır da, qayıtmayacaq ki, bir. Nə olacaq ki? Beləncə çox acınacaqlıqda tərk eləmək doğma yurdu çox çətindir. Hidayət müəllim, bildiyim qədərlə orada ziyalıları da sıxışdırırlar. Yəni belə Əlbəttə ki, orada ziyalılara iş vermirdilər. Rayonda bir nəfər də olsun bizim ziyalımız yoxdur. Onlar birinci bizim ziyalıları deportasiya edirlər, sıxışdırırdılar. Ziyalının da işi olmurdu, ailəsini saxlaya bilmirdi, məcbur olurdu Azərbaycana köçə, başqa yerə köçə. Bu qalan insanlar da onlara nökər deyirik, fəhlə işləyirdik, çoban işləyirdik. Onlara lazımdır. Yəni belə tanıdığınız ziyalılardan var ki, kim ki onlara iş verməyiblər. Çoxdur. Ziyalılarımız elə heç kimə də iş vermirdilər. Məsələn, bayaqlar dediniz ya, məktəb direktoru vəzifəsini verdilər. Onu Biz tam şəkildə deməli, danışarsınız. Bizdən rayonumuzdan 3 nəfər o vaxt Qafqazın partiya məktəbi Bakıda yerləşirdi. 3 nəfər bizim rayondan, 2 nəfər erməni, bir Azərbaycanlı. Yollarlar burada partiya məktəbində oxumağa. Azərbaycanlı Kazımov Kazım 8-lik məktəbinin direktoru idi. O biri erməniləri isə biri Sparkomda işləyirdi, biri Raykomda işləyirdi. Gəldilər 2 il burada. Deməli, təhsil aldıqdan sonra qayıtdılar rayona.
Ermənilərdən birini verdilər birinci katibi, birini verdilər İcra Komitəsinin sədri. Kazım müəllimi isə Azərbaycanlı isə əvvəlcə işlədiyi 8-lik məktəbinə direktor verdilər. Adicə raykomda, sparkomda bir dənə instruktor vəzifəsini vermədilər. Onların deməli məramı bu idi ki, Azərbaycanlılara iş verməyək, sıxışdıraq, Azərbaycanlılar deportasiya olsun, ziyalılar köçsünlər. Onların hətta məncə gözləri hətta Qarabağda da var idi. Nəinki İrəvanda, orada mitinglər təşkil Qarabağda da, edirlər. Naxçıvanda da. 1988-ci ilin fevral ayında mən Yerevanda kursda idim, təkmilləşmə kursunda. Orada Qarabağla əlaqəli mitinglər başlamışdı. Bayraqların əllərinə almışdılar ki, Qarabağ, Naxçıvan bizimdir, ermənilər birləşin, ermənilər birləşin. Onların həm Qarabağda, həm də Naxçıvanda gözləri vardı, əlbəttə. Yenidən qayıtmaqla bağlı. Yenidən qayıtmanın, əgər sülh yaranarsa, bizim təhlükəsizliyimizə qarant olarsa, qayıdarıq öz ata-baba yurdlarımıza. Gənclərə nə mesaj vermək istəyirsiniz? Gənclərə mesaj vermək istəyirəm ki, bu hadisəni unutmasınlar. Ermənilər tarixən bizə qarşı soyqırım ediblər. Gənclər də bunu özləri də görüblər, Xocalı hadisəsini, Qarabağda yaşanan hadisələri unutmasınlar. Soyuqqanlı olmasınlar. Bu hadisəni unutmaq olmaz. Çünki ermənilər bizə qarşı tarixən vəhşilik ediblər. Dünyada görünməyən vəhşiliyi onlar bizə qarşı ediblər.